Garaca Kız Hikayesi Süleyman Sani Ahundov'un eyni adlı eserinden küçük bir parça. Piri Baba Hüseyinkulu Ağa'nın bağbanıydı. Onun Garaca Kız adında bir köməkçisi var idi. Bu kızı Hüseyinkulu Ağa meşeden tapmıştı. Onu ayının elinden xilas edip evine getirmişti. Qarayanız olduğundan bu kızcığazı hamı belə çağırırdı. Qaraca kız. Hüseyinkulu ağa eve çatanda əvvəlcə qollarına atılan öz kızını qucaqlayır, sonra isə Qaraca kızı göstərib deyir. Kızım, git, tanış ol, qorxma, git. Ağca xanım zərif əlini Qaraca qıza uzatdı, o da köpüt barmaqları ilə onun əlini sıxdı. Ağca xanım bu sıxmağı davam etməyib qışqırdı, sonra güldü. Biraz çəkmədi ki, şirin söhbətə başladılar. Qaraca qızla Ağca xanım təxminən bir yaşda idilər. Ancaq bu iki uşağın arasında böyük fərq var idi. Birinin ata-anası bəyzadə, o birisinki isə yoxsul idi. Biri zəyif, zərif, hər bir işdə özgəyə mühtac olduğu halda, o biri polad kimi sağlam bədənli bir uşaq idi. Birinin baxışı sanki özgələri köməyə, o birinin nəzəri isə hamını qovmağa çağırırdı. Ağca xanımın meşədən tapılmış bir qızla dostluq etməsini heç xoşlamayan Pəricahan xanım Qaraca qızla görüşməyi öz qızına qadağan etmişdi. Ancaq Ağca gizlincə evdən çıxıb rəfiqəsi ilə görüşürdü. Onlar saatlarca bir yerdə oynayır, deyib gülürdülər. Qaraca qız ona rəqs etməyi öyrədirdi. Bir gün Hüseyinkulu ağanın evində qonaqlıq var idi. O, nökərini göndərdi ki, gedib Qaraca qızı çağırsın və qız öz rəqsləri ilə qonaqları əyləndirsin. Amma Qaraca qız çox möhkəm soyuqlamışdı. Qızdırma içində yanırdı. Bir kişi nökərə dedi ki, qızcığaz bu vəziyyətdə rəqs eləyə bilməz. Nökər bu xəbəri gətirəndə Hüseyinkulu ağa bərk qəzəbləndi. Tapşırdı ki, Qaraca qızı xəstə-xəstə yatağından qaldırıb gətirsin. Piri baba yenə nə qədər dil töksə də xeyri olmadı. Qaraca qız məclisdə rəqs eləməyə başlayınca qonaqların səsi xırp kəsildi. Hamı heyranlıqla ona baxırdı. Rəqs bitirəndə qonaqlar onun yenidən oynamasını xahiş etdilər. Amma Qaraca qızın daha taqəti qalmamışdı. Bu vaxt Ağca xanım ortaya çıxdı. Birazdan Qaraca qız da dincəlib Ağcaya qoşuldu. Yerdən isə alqışlar qopdu. Qaraca qızla öz qızının rəqsini görən Pəricahan xanım Ağcanın qolundan yapışıb acıqla dedi. Sənə deməmişdim mi, bir də Qaraca qızla görüşməyəsən? Bunu sənə kim icazə verib? Mən icazə vermişəm. Sözün nədir? Hüseyinkulu ağa dilləndi. Qızım belə gözəl rəqs etməyi öyrənib. Bunun nəyi pisdir? Qonaqlar da ağanın sözünə qüvvət verdilər. Pəricahan xanım ərinə bir söz deyə bilməyib, sustu. Ağca ilə Qaraca qız isə
gözücü birbirine bakıp hoşbahçesine gülümsündüler.